Bütün yaranmışlar yaradanlara boş durdular. Beşeriyet ulu Tanrı'ya, biz evlatlarsa ata-anamıza. Axı bizi bu ışıklı dünyaya getirenler məhz bizim valideynlerimizdir. Ata-ananı sevmek Allah'ı sevmektir. Ata-anan senden razıdırsa, bil ki Allah da senden razıdır. Allah'a hoş olmak için ilk növbədə ata-ananın məhəbbətini kazanmak gerekti. Ana öz südünün, ata öz çörəyinin halallığını verməlidir evladına. Bu halallığı isə kazanmak və buna layık olmak lazımdır. Şirəni şana çəkər, hər evlad qana çəkər. Balaların yükünü atayla ana çəkər. Zaman bizi xəmir kimi kündəliyir, həyat bizi qəlbə salır, rəndəliyir. Yaşlaşanda gah boşalır, dolur insan. Yaşlaşanda dəymə düşər olur insan. Gah açılır, gah tutulur, o hamıdan sevgi umur, qayğı umur. Bir ana öz oğlunu atasız böyüdürdü. Dərd sərini həmişə balası ilə bölürdü. Aylar illər ötüşdü, ana da elçi düşdü. Oğlunun toyu oldu, təkliyə son qoyuldu. Ana bütün toy boyu qol götürüb süzdü də, süfrələrin üstünə toy xonçası düzdü də. Gah güldü, gah ağladı sevincindən anası. Axı, ailə qururdu onun ciyər parası. Bütün analar kimi qarq olub göz yaşına, o üzərli hərlədi bəy gəlinin başına. Bir ildə ötdü keçdi, xoş bir xəbər yetişdi. Oğlunun oğlu oldu, yenə gözləri doldu. Sevinci aşdı, daşdı, gözündən yuxu qaçdı. Gəlin ana olandan anası nənə oldu. Onun nənə eləyən doğulan nəvə oldu. Nəvəsini oxşuyub bağrına bastı nənə. Göz muncuğu da tapıb üstündən astı nənə. Özü yemək bişirər, bişirdiyin düşürər. Gəlinini, oğlunu süfrəyə səsləyərdi. Gündə qadasın alıb nəvəsin bəsləyərdi. Hər işə versə də hay, olmaz idi bir xeyir. Sən öz saydığını say, gör bir fələh nə deyir. Artıq hiss edirdi ki, duzu yoxmuş əlinin. Başına dolansa da, üzü dönür gəldi. Oğlan öz anasını bir ilahi sanırdı. Gəlin bu məhəbbətə, sevgiyə qısqanırdı. Ana bütün bunları görüb sustu, dinmədi. Bu barədə oğluna bircə kəlmə demədi. Gəlin bir axşam çağı dilə tutdu ərini, üz gözünü turşudub hey öşdü əllərini, qaynanadan o ki var elədi gilək güzar. Yaşa doluruq artıq, ömür keçir yardan, vallah rahat olardıq ayrılsaq bu qarıdan. Oğlan dedi, ayrılaq, gedək rahat yaşayaq. Çox ağıllı fikirdi, elə fikrimiz birdi, ondan gəlmir ruzumuz, qoy çin olsun arzumuz, onsuz da qocalıbdır, neynir var dövləti, daha neyinə gərək dünyanın şan şöhrəti. Amma gəl belə edək, ona da bir şey verək, gözü evdə qalmasın, o da yalqız olmasın. Məncə ona bəs edər, bizə hər şeydən əziz, ona oğul əvəzi, beşikdəki körpəmiz. Gəlin durdu, nə durdu? Elə bil ilan vurdu. Dedi, nə danışırsan, nə həddini aşırsan? Mən hər şeydən keçərəm, öz balamdan keçmərəm. İstəyirsən biz köçüb, lap kiraya qalarıq. Yavaş-yavaş pul yığıb, bir gün ev də alarıq.
Atama da deyərəm, o da bizə əl tutar. Bizdən ötürü qardaşım öz maşının da satar. Vallah gündə 100 dəfə dolanaram başına. Dünyanın naz nemətin mən yığaram qarşına. Təki ayrı dolanaq, qarıdan uzaq olaq. Ər dedi, ay vəfasız, insafsızsan insafsız. Anam mənə süt verib, neçə il öyüd verib. Bu işıqlı dünyaya məni gətirən odur. Boya başa çatdırıb sənə yetirən odur. Mənə həm ana olub, həm atalıq eləyib. Sübhəcən oyaq qalıb, gündə 100 yol bəliyib. Bəs sənin ürəyində zərrə qədər varmı hiss? Axı necə olur ki, mən yaxşıyam anam pis? Sənə elçi gedən o, evinə gətirən o. İndi ondan ayrılsam, anam dözə bilərmi? Öz yanında görməsə, onun üzü gülərmi? Qaş gözünü bəziyib, çox güvənmə ətrinə. Anam qocalıb deyə, dəymə onun xətrinə. Yaxşı-yaxşı fikirləş, bəlkə bir şey qanasan. Unutma ki, xanım qız, sən özün də anasan. Bu evdə iki ana, iki bala yaşayır. Yerdə Allah adını mənim anam daşıyır. Sən balanı sevirsən, anam da balasını. Bəs qeyrəti olan da atarmı anasını? Ağlını yıq başına, zəhər qatma aşına. Ananı balasından ayırmaq olarmı heç? Sənin iki yolun var. İkisindən birini seç. Ya öz balanla yaşa, ya bizimlə baş başa. Gəlin gəhərə baxdı. Gəh da yatan körpüyə. Mətbəxə sarı qaçdı. Ana, gəlirəm deyə. Elə bil yatmış idi. Yuxulardan ayıldı. Qucaqlayıb boynunu qaynanaya sarıldı. Ay atalı, ay analı bəxtəvərlər, mən sevgiyə çağırıram hər birinizi. Gizlətməyin atanıza, ananıza sevginizi. Varsınızsa yaxşı olun. Pis olmayın. Nə də xəsis olsanız da, sevgidə xəsis olmayın. Sevin mənim əzizlərim. Atanızı sevin. Ananızı sevin. Onların buna ehtiyacları var. Axı onlar sizi sevinlər. Bugün onlar qayğıdan çox sevgiyə möhtacdırlar. Evlad sevgisi. Sevin ki, daha çox seviləsiniz. Sevin ki, Allah da sizi sevsin. Mən sizə sevgi arzulayıram. Allah sizə yar olsun.